Əziz dostlar, hörmətli izləyicilər, Xırdalan şəhərinin tam mərkəzində. Görürsünüz, Xırdalanın tam mərkəzi. Yeni tikili 16 mərtəbəli binanın 10-cu mərtəbəsində satışa çıxmış yeni bir mənzil təqdim edirəm. Mənzil yer çəkəndir. Təqdimata başladıq mənzilin eyvanından. Qarşısı açıqlıqdır. Ev haqqında sizə məlumat verim. Mənzilin ümumi giriş qapısını görürsünüz. Mənzilə daxil olanda belə bir geniş dəhliz qarşılayır bizi. Tam əşyalı satılır. Ümumi sahə 100 kvadratdır. 100 kvadrat orta mərtəbə yeni tikili kupçalı binada. Binada 2 lift var. Tam yaşayışlı, qazlı kupçalıdır. Qonaq otağını görürsünüz. Mənzildə gördüyünüz bütün əşyalar qiymətə daxil evin içində qalır. Buradan da balkona çıxışımız var. Hər iki tərəfə çıxış var. Belə bir mətbəximiz. Hazır gir yaşa təmirli mənzildir. Metlaq olan hissələr isti döşəmə. Çox gözəl təmir olunub. Şəxsi istifadə üçün təmir olunmuş mənzildir. Dəhlizi görürsünüz, geniş dəhlizi var. Sanitar qovşağı ayrı-ayrıdır. Burada yerləşir yataq otağımız. Yataq otağından balkona çıxış var. Heydər Əliyev prospektinə baxır. Belə bir geniş yataq otağımız. Burada əlavə camaşırxana. Camaşırxana. Burada yerləşir ayaq yolu. Hamam. Hamam otağı. Və daha bir otağımız. Qiymət 170 min manat, kupçalı, ümumi sahə 100 kvadrat. Bir kvadratı əşyalı, kupçalı mənzil 1700 manata. Xırdalanda mənzil bazarında bu qiymətə ev yoxdur. Mənzil haqqında dolğun ətraflı məlumat üçün səhifədə qeyd olunan nömrələrlə əlaqə saxlayıb dolğun ətraflı məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.